sosialdan kim yararlanır? Mən bilmək istəyirəm, bu sosialı kim alır? Bax, bu sosial məni kimi küçələrdə, evsiz, eşitsiz, bərbat bir vəziyyətdə yaşayanlara düşür. Mən bilmirəm, bu sosialı kim alır? Yəqin ki, imkanlı şəxslər alır. Kanalımıza müraciət edən vətəndaş Almaz Qasımova bildirir ki, Kanal 13 vasitəsilə Zərdab rayon icra başçısı Mərdan Camalova sosial müavinətlə bağlı müraciət etdikdən sonra başçı ona məktubla cavab verərək sosial müavinət üçün sistemdə qeydiyyatdan keçməyi, əgər durumu müavinətin şərtlərinə uyğundursa, ona sosial yardım verilə biləcəyini qeyd edib. Vətəndaş da buna etiraz edərək bu formada qeydiyyatdan keçə bilmədiyini bildirib. Mən buradan üzümü tuturam Zərdab rayon icra hakimi Mərdan Camalova. Demək, mən bu YouTube vasitəsilə, Kanal 13-ün vasitəsilə mən Mərdan müəllimə müraciət etdim ki, mənim vəziyyətim acınacaqlıdır, 11 ildir kirayələrdə sürünürəm, böyük evladımın 11 yaşı var, 11 ildir sosial yardım düzəldə bilmirəm. Mərdan müəllimə yazılı surətdə də müraciət etmişəm. Mərdan müəllim vətəndaşının müraciətinə belə qarşılıqlı cavab göndərib ki, 2016-cı ildə sosial yardıma verilən qərara əsasən siz, yəni, sistem vasitəsilə sistemdən keçə bilərsiniz. Sistemdə sizə düşürsə, düşmürsə onu yəni bilməlisiniz. Mən bunu bilmirdimmi? Mən bu sistemdən keçməmişdimmi? Məndən iş yeri tələb olunur. Bax, mən 11 ildir kirayələrdəyəm. 4 yaşda bir uşağım var, xəstə. Yəni nitq qüsurlu bir uşağım var. Mən necə gedim işləyim? Hara qoyum gedim o uşağı? Harda gedim işləyim? Mən bir dənə onu bilmək istəyirəm. O nitq qüsurlu uşağı kimə verim gedim işləyim, bax, hara qoyum gedim işləyim. Sonra kommunal xərç tələb olunur. Kommunal xərç, hamı bilir ki, kirayədə yaşayanlar hamısı gözəl bilir ki, kommunal xərç, kart, işıq pulu, qaz pulu hamı ödəyir kirayə qalanlar. Ancaq bu kart ev yəsinin adı olur da. Bu, mən hansı çekə aparım verim sosiala ki, bax, mən qaz pulu, işıq pulu ödəyirəm. Kart mənim adıma deyil axı, kart ev yəsinin adınadır. Bax, bu sosialdan kim yararlanır? Mən bilmək istəyirəm, bu sosialı kim alır? Bax, bu sosial məni kimi küçələrdə, evsiz, eşitsiz, bərbat bir vəziyyətdə yaşayanlara düşür. Mən bilmirəm, bu sosialı kim alır? Yəqin ki, imkanlı şəxslər alır. 11 ildə uşaq pulu müzakirə olunur, mən elə ancaq onu işləyirəm. Müzakirə olunur, ancaq qüvvəyə minmir. Nə uşaq pulu ala bilirik, nə sosial ala bilirik. Mən haqqımı tələb edirəm, haqqımı. Vətəndaş qeydiyyatda olduğu Zərdab rayonunun mərkəzə yaxın küçələrində asfalt örtüyünün olmadığını da əlavə edib. Sonra Mərdan müəllimə bir dənə müraciətim var. Mərdan müəllim, demək, mən Həzəslanov küçəsində böyümüşəm, orada qeydiyyatdayam. Rayon içindəki bir küçədir. 40 yaşım var, 81-ci ildənəm. O küçəyə hələ mənim bu yaşıma qədər neçə dənə icra başçısı dəyişilib, o küçəyə asfalt çəkilməyib. Keçən YouTube-da mən izləyirəm ki, bizim rayonun Qoruqbağı kəndindən bir şəxs prezidentə müraciət edib ki, Mərdan müəllim icra başçısı seçilənə 2 cm rayon ortasına asfalt çəkməkdən başqa bir iş görməyib. Mən də bildirmək istəyirəm ki, o asfalt o rayonun içindədir. Bax, bu Həzəslanov küçəsi, 1 May küçəsi, bu rayon içində olan bu küçələrə çəkilməyib bu asfalt. Heç olmasa o 2 santimetri o asfaltdan o küçələrə də çəksin də, yağış qar yağanda palçıq olur hər yer, yermək olmur o küçədə. Bax, rayonun içərisində olan bir küçədə, Həzəslanov küçəsi. Şikayətçi ATV kanalında yayımlanan Bizimlə Sən verilişinin aparıcısı Zaur Baxşəliyevə səslənib. O, övladının nitqində olan problem üçün bir ildir qeydiyyatdan keçdiyini, lakin hələ də növbəsinin çatmadığını bildirərək bir daha yardım. Mən buradan yenə də ATV kanalının Bizimlə Sən verilişinin aparıcısı Zar bəyə müraciət edirəm. Zar bəy, bununla üçüncü müraciət də sizə edirəm, bəlkə də siz məni görmürsünüz. Zar müəllim, mənim uşağımın nitqində problem var, bir ildir də qeydiyyatdan keçmişəm. Hər dəfə zəhvranda mənə deyirlər növbəni gözlə. Axı sezon bitir, uşaq da gecikir, sonra uşaq təmiz gecikəcək, onun nitqi təmiz bərbat vəziyyətə düşəcək. Uşaq fikrini izah edə bilmir, cümlə qura bilmir, ancaq barmağı ilə işarə edir hər şeyi. Xahiş edirəm. Mən buradan imkanlı şəxslərə də üzümü tutub deyirəm ki, mənə köməkli edəsiniz. Bəlkə Zar müəllim məni eşitmir. İmkanlı bacı qardaşlarımız. Mənim gələcəyin əsgəridir bu uşaq. 4 yaşlı uşaqdır.
Yəni buna 4-5 aylıq bir təkan lazım, nitq mərkəzi lazımdır. İmkanım yoxdur. Mən keçən verilişdə də yaşadığımız həyat tərzimizi göstərmişdim. Uşaqlarım elə bir çarpayda yatır ki, ona çarpayı demək olmaz. Keçən çəkilişdə çəkmişdim. Ortası dəmir kravatlar olurdu bundan əvvəl. Yəni kravat deyirdik çarpayı. Ortası çökmüş bir çarpayda 2 dənə 11 yaşlı 4 yaşlı uşağım yatır. Soyuducumu da ki çəkib göstərmişdim. Zibilliyə atsanız it də yuva etməz. Mən heç bir şey istəmirdim ki. Mən bu məmurlardan nə istəyərdim? Uşağımın nitqinin bərpa olunmasın. Bir də uşaqlarımın haqqını istəyirdim. Ya sosial bir yolluq elə verilsin ki, bütün yoxsul təbə qalsın. Ya da uşaq pulu verilməlidir. Uşaqlarımın haqqını tələb edirəm. Gələcəyin əsgəridir ikisi də. Bax, xahiş edirəm sizdən. Gələcəyin əsgərinə yardımçı olun. Onun nitqi bərpa olunsun. Çox xahiş edirəm imkanlı bazı qardaşlardan da. Mənə köməklik edəsiniz. Özünüz bilirsiniz ki, dövlətdə bərpa mərkəzi var. Yəni yazırlar, 10 günlük uşağı aparırsan, 10 gün apardın sonra getdi bir də 3-4 aydan sonra. Belə nitq bərpa olmaz ki, uşağın nitqi düzəlməz ki. Onun üçün hamısı özəl müəssisələrdir. Ona görə də özəl bərpa mərkəzlərdir. Ona görə imkanlı bazı qardaşlardan xahiş edirəm. Bu 5-6 aylıq kiminsə imkanı varsa, mənim uşağımın nitqinin bərpa olunmasında mənə köməklik etsin. Mənə ən əsası birinci uşağımın nitqinin bərpa olunmasıdır. İkincisi də mən məmurlardan uşaqlarımızın haqqını tələb edirəm. Uşaqlarımızın uşaq pulu verilməlidir. Gələcəyə 2 dənə əsgər böyüdürəm. Bu mən demişəm, keçən dəfə də demişəm. Bax, qaldığım həyat tərzi çox acınacaqlı, yoxsul bir vəziyyətdədir. 2 metr qaldığımız həyətin uzunluğu 2 metr, eni də metr yarımdır. Danışanda uşaqların necə deyim, inkişafından danışırlar. Bax, bu uzun 2 metr, eni metr yarım həyətdə uşaq nə inkişaf edəcək? Vətəndaş dövlət xəstəxanaları haqqında da öz fikirlərini bildirib. Demək, mən hər kəsdən üzr istəyirəm işlətdiyim ifadəyə görə, özümdən böyüklərdən və kiçiklərdən. Mən bu ikinci 4 yaşlı uşağımı dünyaya gətirmək üçün Səhiyyə Nazirinə müraciət etdim ki, mənim imkanım yoxdur. Səhiyyə Naziri də məni tanıdığımız kimi 20 yanvarda Respublika xəstəxanasına göndərdi. Getdim, orada qeydiyyatdan keçdim. Uşaq dünyaya gələn zaman mən Respublika xəstəxanaya getdim. Lakin həkimə bildirmədim ki, mən Səhiyyə Nazirinin göndərişi ilə gəlmişəm. İmkansız bir ailəyəm. Çünki həkim məni bərbad bir günə qoyardı. Həkim məni çox pis günə qoyardı. Bunun üçün bildirmədim. Hər gün də həkim məndən orada soruşurdu ki, bəs pul niyə gəlmədi? Əməliyyat pulu da, yəni uşaq dünyaya gətirmişəm, yardım etmişəm də, yəni pul verilmədi. Mən də çıxmağıma bir gün qalmış həkimə bildirdim ki, yəni mən bura göndərişlə gəlmişəm. Həkim mən çıxanda da hətta o gündən belə məni tərəfə gəlmədi, heç məni yoxlamadı, heç uşağıma baxan həkim də uşağımı yoxlamadı. Hətta orada bir şöbə var. Uşağa sənəd verirlər. Metrik ay üçün bilmirəm hansı şöbədir, yadımdan çıxıb. Uşağa metrik almaq üçün, uşağı hansısa polikliniyaya qeydiyyata salmaq üçün sənəd verilir. Orada da bütün analardan 10 manat pul alınırdı. İnanırsınız? Mən vermədim. Mən dedim Səhiyyə Nazirinin göndərişi ilə gəlmişəm. Qapıda da biri durur, lap girəcəkdə. Həmən doğum şöbəsinə girəndə 3 manat elə qapıda duran alır. Soruşuram ki, ay xala, bu 3 manatı sən nəyə görə yığırsan ki? Deyir, məndən də yuxarıdan tələb eləyirlər. Demək, bu pul yığılır, yuxarıdakına ötürülür. Bax, bizə rüşvət baş alıb gedir bütün xəstəxanalarda. Bizdə vəziyyət budur. Sonra mən, demək, böyük oğlumu, 11 yaşlı uşağımı, uroloji problemi var idi. Tanıdığınız kimi Cavadzadədə urologiya şöbəsi var, böyük və kiçiklər üçün. Mən uşağım qeydiyyatda olduğu poliklinikanın göndərişi ilə getmişəm, napravleniyə, yəni göndərişlə getmişəm. Getdim, orada həkim qəbuluna girdim, baş həkimin də qəbulunda oldum. Məni göndərdi həkim sitoqrafiya şöbəsinə ki, uşağı sitoqrafiya elətdir. Demək, sitoqrafiya şöbəsində nə var? Düşdüm ora, yəni orada belədir ki, vəziyyət. Demək, mənə dedilər ki, tək mənə yox, orada kim gəlibsə, hamısına deyirlər ki, get, yaxında aptek var, orada üzr istəyirəm, yəni klyonka sərilir, alta bez, yəni bez deyək, bezi də alın, 10 manatlıq iynə var, onu da almalısınız. Mən orada biraz danışdım ki, yəni dövlət bütün maddi cəhətdən sizi bunların hamısını göndərir, bəs dövlətin göndərdiyi vəsaitlər hani, iynə dərmanlar.
Mənə deyir ki, git baş həkimədir. Baş həkimədir onu. Neyse, bunu mən aldım, uşağımın xətirəsi üçün aldım, gətirdim, elətdirdim. Hələ əlavədə hamıdan 30 manat pul istəyirlər ki, bura 30 manat pul ödəməlisən. Ən sonda mənim uşağım idi, ən axıra mənim uşağım qalmışdı. Məndən mən 10 manat istədilər, 10 manat verdim. Yəni, güya ki, indi mən biraz danışdığıma görə məndən 10 manat pul aldılar. Nə kimi milyonlar nə hali var bu vəziyyətdə yaşayan? Gəlin mənim yaşayışımı çəkin göstərin canlı şəkildə. Bilərsiniz ki, mən nə vəziyyətdə yaşayıram.